Salam, mən Sərdar Daşkın, Sumqayıt klubunun futbolçusu. Qapıçını De Gea-nı qoyaram. Müdafiədə mərkəz müdafiəçiləri Bonucci ilə Chiellini-ni qoyaram. Sağ cinahda Carvajal-ı, sol cinahda Marcelo-nu. Dayaq yarım müdafiəçisi olaraq Kante-yə üstünlük verərəm. Onun qabağında isə De Bruyne ilə De Jong-u qoyaram. Hücuma meyilli sol cinaha Neymar'ı qoyaram, sağ cinaha Messi'ni və onların qabağında axırıncı hücumçu olaraq Suarez'i seçərəm.